Zaten dan brachten voor. Ik heb een kimmeretje. Brachten voor. Otreven, otreven, otreven. Hoş geldiniz. Hemşehrin azaltıkta. Hemşehrin izle. Biz gitmeliyim şu an. Kaş yeri bir iki kemersini tabi verin de bize. Ben diyeceğim çünkü onu benzetti. Biz de birinci o kemeriydi, hastalanacağı. Nizim hastalanacağı. Çünkü biz şimdi getirdik kabristanlığa. Elbette ki inşallah ki gelir burada. Bana diyor. Eylül Hanım nereye sözünüz var mı? Yavaşlık bayanı sözü. Нам не дано предугадать, как слово наше отзовется. И вам прощение дается, как нам дается благодать. Özünüzü necə hissəsiniz, Leyla xanım? Çox lazımdır. Siz necə qiymətləndirirsiniz qərarı? Fantastik. Təşəkkür edirik, Leyla xanım. İncitmir. Ona şey, həkimlər necə yatmalıdır, ağır vəzir. Bu olacaq, gəlsin, bir iki gün. Sonra, hər şey olacaq. Я была у мамы, у бабушки, у дедушки наших. И где вы стала поделиться? Когда Арик мне сделал предложение, я поплыла на дедушкину могилу. Он просил мою руку в дедушкиной могиле. И сейчас я пошла к дедушке. Əlbə, deyirdiniz ki, Leyla xanım, siz azadlığa çıxmaq çətindir. İndi necə hissəyirsiniz özünüzü? İndi əlbəttə yaxşı. Evdə idi. Sizə hamınıza çox sağ olun, minnətdarım. Siz sağ olun, həmşə evinizdə, həmşə azadlıqda. Hə, çox sağ olun. Çünki minnətdarım, birinci gündən siz müdafiə edildiniz. Siz çox zəhmət çəkmiş. Sağ olun. Sadəcə olaraq, mən indi ondan qorxuram, onda həkimlərdən də çox başlayın. Siz sağ olun, Allah can sağ Zavrı bağışlayalım, kapını bağlayırız.